Bu il məktəbi yüksək göstəricilərlə bitirən məzunlar qızıl və gümüş medalla təltif ediliblər. Bununla bağlı bugün Elm və Təhsil Naziri Əmir İmzalayıb, təltif edilənlər arasında bir məktəbin 4 məzunu var. Olimpiyadada demək olar ki, qalib olan çox uşaq qızıl medal verilir. Mən də təxminən bilirdim ki, alacağım. Əgər bir şey çox istəyirsənsə, ondan ayrı olmaq üçün hər şey eləyəsin. 220 nömrəli məktəbin qızıl medala layiq görülən 4 şagirdindən ikisi bir sinifdə təhsil alıb. Yüksək göstəricilərlə orta təhsillərini başa vuran bu məzunlar qəbul imtihanında da yüksək nəticə göstəriblər. Buraxılışdan 286 bal, ümumilikdə isə 617 bal toplamışam. Hədəfim hüquqşünaslıq ixtisasıdır. Aşağı siniflərdən bəri qiymətlərim əla idi və 2 il Respublika Fən Olimpiyadasında Azərbaycan və Ədəbiyyat Fənni üzrə gümüş medala layiq olmuşam. Buna görə də düşüncəmə görə qızıl medala layiq görüləcəkdim və bu mənim ilk qızıl nişanım idi. Digər qızıl medalçı Aydın Məmmədov isə Almaniyanın tanınmış universitetinə təqaüd qazanıb. Bundan sonraki təhsilini də orada davam etdirəcək. Həmçinin 3 dil bilən məzunun bu ilk qızıl medalı deyil. Respublika Fən Olimpiyadalarında fizika fənni üzrə üst dəfə gümüş medal, Bakı Elm Olimpiyadasında gümüş medal və fizika fənni üzrə birinci yer. Amma və səs olimpiyadalarında qızıl medal və sistem online rezet olimpiyadasında gümüş medal qazanmışam. Həmçinin bu il keçirilən Beynəlxalq Jatkov olimpiyadasında Azərbaycanı təmsil etmişəm. Mən düşünürəm ki, gündəlik 3-4 saat oxumaq kifayət edir. Yəni, bütün gün ərzində dərs oxumaqdansa, həm əyləncələrlə, həm də dərslə məşğul olmaq məncə daha effektivdir. Məqsədi Tibb Universitetində təhsil almaq olan Zərifə isə ibtidai sinifdən qızıl medal üçün çalışdığını deyir. Mən birinci sinifdən bəri hədəfim məktəb bitirib həkim olmaq oldu. Çox oxumaq məncə çox da keyfiyyətli olmur, çünki insan yorulur. Az, amma keyfiyyətli oxumaq lazımdır. 9-a qədər bütün fənləri oxumuşam, xüsusilə kimya, çünki ona çox həvəsim olub. Amma 10-cu, 11-ci siniflərdə əsasən kimya, fizika, biologiya fənlərinə önəm vermişəm. Uşaq yaşlarımdan belə oxumaq həvəsliyəm. Birinci sinifdən bu ilə qədər əlaçıyam, yəni hər bir ilələrdə. İngilis dili səviyyəm yüksəkdir, kifayət qədər. Rus dili səviyyəm yüksəkdir. Alman dilində öyrənirəm. 9-cu sinifdə olimpiyadada qalib olmaq mənə böyük sədd kimi gəlirdi. Amma oxuduqca, çalışdıqca gördüm ki, yəni bu adi bir şeydir, hər kəs buna nail. Çalışan hər kəs buna nail ola bilər. Şagirdlərinin potensialına bələd olan müəllimləri də məzunlarından bu uğuru gözlədiklərini deyirlər. Bütün dərslərə səylə çalışıblar, tək bir fəndən götürmürük. Yəni biz müəllim olaraq müəllim əməkdaşlığı deyilən bir şey var. Yəni müəllimlərlə ümumi ünsiyyətdə artıq şagirdlər haqqında bu məlumatımız olur. Yəni bütün fənləri eyni dərəcədə, yəni oxumaqlarından seçiliblər bu şagirdlər və müəllim olaraq gözləntimiz də çox böyük olub. Bunlardan istədiyimiz nəticəni də çox şükür ki, əldə eləmişik. Məktəbin 4 şagirdi nazirin imzaladığı əmrə əsasən qızıl nişana layiq görülən 126 şagirdin arasındadır. 96 məzun isə gümüş nişanla təltif edilib. Lamiyə Xəqani qızı Həsən Eltürk, ARB Xəbər.